Herkəsə salam. Bu videoda sizə insanın öz görünüşünü bəyənməməyi, bunun haqqında davamlı olaraq düşünməyi və bunun verdiyi narahatlıqdan danışacağım. Bu narahatlığın adı bədən dismorfik bozuntu adlanır. Bəlkə bu zaman əlamətlərinə baxsaq, insan öz üzündə, bədənində, digərlərinə görünməyən, başqalarının görmədiyi, hiss etmədiyi xırda bir qüsurlar tapır. Davamlı olaraq bunlar haqqında düşünür, bunları düzəltmək istəyir. Məsələn, prosedurlar keçirdir, kosmetik prosedurlar keçirdir, estetik əməliyyatlara gedir, tez-tez bunun üçün müraciətlər edir və yaxud makyajla, paltarla bunları gizlətməyə çalışır. Digər əlamətlərinə baxsaq, insanlardan öz görünüşü ilə bağlı təsdiq axtarır, davamlı olaraq necə olduğunu soruşur, tez-tez güzgüyə baxır, güzgünün qarşısında çox uzun müddət vaxt sərf edir, müxtəlif qüsurlar tapır. Adətən özündə mükəmməlliklə bağlı düşüncələr olur, görünüşündə mükəmməlliyə çatmaqla bağlı düşüncələri olur və bunlar barədə düşündükcə davamlı olaraq təkrarlanan davranışlar kimi özünü göstərə bilir bunlar. Digər əlamətlərinə baxdıqda isə insan öz görünüşünü digərləri ilə müqayisə edir, sosial mühitlərdən qaçır, insanlar arasında olmaq istəmir. İnsanların onun görünüşü ilə bağlı hər hansı bir qüsur olaraq düşündüyü məsələləri ələ salacağı, onunla bağlı negativ danışacağını beynində tutduğu üçün insanlardan uzaqlaşır, özünü təcridə gətirib çıxardır bu. Artıq davamlı olaraq öz görünüşündə dəyişikliyə çalışır, bunları müxtəlif üsullarla gizlətməyə, makyajla, paltarla gizlətməyə çalışır. Adətən ən çox görünüşlə bağlı məsələlərdə üzdə sıxıntılar yaranır. Məsələn, insan öz üzündə sızanaqlar, ləkələrlə bağlı, qırışlarla bağlı, tez-tez komplekslər yaşayır, bununla bağlı dəyişikliyə çalışır, əməliyyatla düzəltməyə çalışır, makyajla gizlətməyə çalışır bunları. Digər tərəfdən kişilərdə saç dökülməsi ilə bağlı narahatlıqlar yaşaya bilirlər. Bundan başqa öz bədən ölçüləri ilə bağlı kök olduğunu düşünür. Məsələn, bir insan öz bədən ölçülərinin yerində olmadığını düşünür, güzgünün qabağında uzun müddət vaxt keçirir bunları dəyişmək üçün. Qadınlarda sinə ölçüsü ilə bağlı narahatlıqlar olur. Digər tərəfdən cinsiyyət orqanları ilə bağlı, ölçüləri ilə bağlı narahatlıqlar keçirə bilirlər. Bəs bu görünüşlə bağlı insanları narahat edən düşüncələr hardan qaynaqlanır? Səbəblərinə baxsaq, adətən eyni psixi narahatlıqdan əziyyət çəkən ailə üzvünün olmağı və yaxud insanın cəmiyyət tərəfindən mükəmməllik, gözəllik anlayışına məruz qalmağı, hansı ki reklamlarda, filmlərdə belə bir normalar, gözəllik norması olması və insanın özünü həmin normaya uyğunlaşdırmağa çalışması bununla bağlı təkrarlanan düşüncələrə səbəb ola bilir və özündə davamlı olaraq qüsur axtarmağı ilə əlaqədar ola bilir. Digər səbəblərinə baxsaq isə uşaqlıqda bununla bağlı bir təcrübə yaşamaq, digərləri tərəfindən ələ salınmaq görünüşü ilə bağlı insanda növbəti mərhələlərdə irəli yaş dövrlərində özünə kompleks etmək ilə nəticələnə bilir. Digər tərəfdən insan özünü qiymətləndirmə aşağı olduqda isə insan öz görünüşü ilə bağlı da narahatlıqlar keçirdə bilir. Müalicəsinə gəldikdə isə psixoterapiya ilə müalicəsi aparılır. Bu zaman gözəllik barədə, xarici görünüş barədə inanclar üzərində işlənilir. Hansı ki, bu inanclar əsasən reallığa uyğun olmayan inanclar olur. Düşüncələr də eyni şəkildə bu inanclardan qaynaqlanır. Bunlar üzərində iş getdikcə insan özünə qarşı, öz görünüşünə qarşı münasibətini dəyişir. Artıq özündə qüsur axtarmamağına və özünün real görünüşü ilə razılaşmağına, davamlı olaraq özünü dəyişdirməməyinə gətirib çıxarda bilir. Psixoterapiya ilə bu effekti almaq mümkün olur. Əgər sizin də bu kimi öz görünüşünüzlə bağlı narahatlıqlarınız varsa, tez-tez bu kimi təkrarlanan düşüncələr sizi narahat edirsə, güzgünün qabağında çox vaxt keçirdirsinizsə və bu artıq sizin sosial həyatınıza, iş həyatınıza, təhsilinizə mane olduğunu hiss edirsinizsə, bununla bağlı tezliklə müalicə almağı sınaya bilərsiniz. Çünki bu halda artıq həmin düşüncələr, davamlı insanı narahat edən narahatlıq öz-özünə keçib getmir. Bunlar müxtəlif mərhələlərə keçə bilir. Məsələn, əvvəl insan öz burnu ilə bağlı narahatçılıq keçirdirdisə, artıq bədən quruluşu ilə bağlı narahatlıqlara keçir. Bir qüsuru üzərində estetik əməliyyat apardıqdan sonra bunu nə qədər düzəltdiyini düşünsə də, daha sonra digər
qüsurlar tapmağa başlayır və yaxud davamlı olaraq eyni estetik əməliyyatı etdirir və bunun nəticəsindən razı qalmır. Digər qüsurlar tapır və bunlarla bağlı da gizlətməyə və yaxud özünü dəyişdirməyə çalışır. Bununla bağlı müraciət edib psixoterapiyadan nəticə əldə etmək mümkündür. Bu videoda bədən dismorfik pozuntu, insanın öz bədənini bəyənməməyindən, öz üzünü bəyənməməyindən danışdıq. Növbəti videolar üçün mövzuları siz də verə bilərsiniz. Rəy bölməsində bunlar haqqında yaza bilərsiniz. Növbəti videolarda görüşərik. Hələlik.